Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcər qəsəbəsində həyət evimiz çıxıb satışa. Həyətinə baxaq. Həyətə giriş dalbaca gördüyünüz bu hissədəndir. Həyətdə sanitar qovşağı var, gördüyünüz oradan. Qladovkası var, həyətdə yay mətbəxi var bu hissədə. Həyətin üstü bağlıdır, mobisi var, daxil olaq evin içərisində. Solda mətbəxtdir. Sanitar qovşağına baxaq. Ümumilikdə 7 otaqdan ibarətdir. 2 mətbəxi var, 2 sanitar qovşağı var, həyətdə də sanitar qovşağı var. Bura birinci mərtəbə sanitar qovşağıdır. Baxaq qonaq otağına. İri qonaq otağı var. 20 kvadrat metrdən çox yataq otaqlardır. Birinci mərtəbədə. Birinci mərtəbədə 2 yataq otağı var. Evin ilkin qiyməti təyin olunub 155 min manat. Real alınacaqsa qiymətləndirmə olacaq. Qalxaq ikinci mərtəbəyə. Maraqlamaq istəyənlər videonun aşağı hissəsində qeyd olan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçlamaçınız varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə bura mətbəx nəzərdə tutulub. İkinci mərtəbənin mətbəxidir. Bura sanitar qovşaqdır ikinci mərtəbədə. Ev sahibi özünün şəxsi istifadəsi üçün inşa edib bu evi. İkinci mərtəbədə 4 otaq var. Bura qonaq otağıdır yenə ikinci mərtəbədə. Uşaq üçün yataq otağıdır. İri yataq otağıdır. 20 kvadrat metrdən çox yataq otağıdır. Yenə burada iri yataq otağı var. Bu yataq otağı da 20 kvadrat metrdən çoxdur. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.